Blotnik 21 Eldar Tağzadə ünvanında yerleşen Təzə Bazar adlandırılan ərazidə bazarın bağlanması barədə elan yerleştirilib. Satıcıların sözlərinə görə onlara bu barədə hər hansı məlumat verilməyib və onlar bu haldan narazıdırlar. Bilmirəm nəyə görə bağlı, təmirə deyirlər bağlanan. Bir heç qətdi. Ta nədir sabah biləcək Allah qoysa. Mən məsulumu heç kim buradan dağıda bilməz. Mən əllərimi çək edə. Bu əlinə mənim malımı heç kim dağıda bilməz. Rusya yazılı ki, təmirə, burada nə təmir olacaq xanım? Yox, heç məlumatımız yoxdur. Yazıblar ki, bazar sabahdan bağlanır. Ancaq heç bir günə heç kim bu məsulumu zayi eləyə bilməz. Razı yox, işləyirik, müdürətimiz də yaxşıdır Allah'a şükür. Ancaq bu nədir heç kim bilmir. Hamısı da çörək puludan ötürü tezdən xəstəsi var, acından öləni var, yoxsulluq var. Şəxsən biri mənim özüm. Mən pul tapıram ki, gedəm dərmanımı alam. Şəkərim çox, təzikim çox. Özüm neçə dəfə əməliyyatdan çıxan adamam. Allah yenə bura bərəkət versin ki, buradan dolanırıq. Bura bağlanandan sonra mən gedib neyniyə bilərəm? Mənim 63 yaşım var. Biz indi xəbər tutmuşuq. Biz ay var yer pulumuzu da veririk. Bizim sadəcə gəlirimiz buradandır. Əgər biz bir gün burada alver eləməsək, biz evə çörək pulu apara bilmərik. Niyə görə, nəyə əsaslanaraq bazar bağlayırlar, onu bizə başa salsınlar. Yer pulumuz verilir, işıq pulumuz verilir, suyumuz verilir, qidamız verilir. Hamısını da öz cibimizdən veririk. Bəs nəyə görə bağlayırlar, bunun cavabını bizə versinlər. Bir gün bu bazar bağlansa, xanım bizim məhsullarımızın hamısı batası məhsullardır. Biri mən, kənd adamıyam. Kənddən məhsul gətirirəm, ailəmin, uşaqlarımın dolanışığı üçün mən burada alverləyirəm. İndi bəs bu bağlansa, hamısı gözünüzün qabağında batası məhsullardır. Bir günün içində hamısı məhv olub gedəcək. Onda bəs bizi kim dolandıracaq və nə ilə dolanacaq? Bizi bura 150 manat yer puluna gətiriblər. Amma gəlmişik, gələndən sonra başlayırlar bizim yer pulumuzu artırmağa. Artırıblar, səsimizi çıxartmamışıq ki, veririk vaxtı-vaxtında da pulumuzu. Amma nəyə əsaslanaraq buranı bağlayırlar? Xeyr, xeyr, elə gəldik, gördük, Şəbəndə yazılıb ki, bazar təmirə bağlanıb. Öz başınalıqdır da bu.